Sabahınız xeyir olsun değerli müştəriler. Bugün sizə yeni bir mənzil çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin. Az vaxtınızı alacağım. Yeni mənzillərimiz çıxıb satışa. Yeni tikili 7 mərtəbəli binanın hər mərtəbəsində 50 kvadratdan 105 kvadrata kimi sahəsi olan 1 otaq, 2 otaq, 3 otaqlı mənzillərdir. Hal-hazırda olduğum mənzil 50 kvadratdır. 2 otağa düzəlmə mənzildir. Mənzilimiz təmirli və təmirsiz şəkildə daxili kreditlə satılır. Təmirsiz şəkildə kvadratı 850 manatdan ilkin ödəniş 20-25 min ödürsüz, yerdə qalanı 36 ay müddətinə. Bu dediyim şərt, yəni 50 kvadrata aiddir. Böyük kvadratlar olduqca qiymət də yəni böyüyəcək təbii ki. Təmirli isə 1200 manatdan satılır kvadratı. Yenə də daxili kreditdən 20-25 min ödürsüz yerdə qalanın 36 ay müddətinə. Ətraflı məlumatın əmlakçının telefon nömrəsinə zəng vurub gəlib mənzillərə baxa bilərsiniz. Qeyd etdiyim kimi yeni tikili 7 mərtəbəli binadır. İlin axırına kimi tamamlanacaq bina. Köçüb yaşaya bilərsiniz. Sağ olun.